Mənim qızım Fatimə 70 min mələyin əhatəsində, nurdan olan hicabların əhatəsində məhşərə gələcək Peyğəmbər buyurur. Nida gələcək, ey məhşər əhli, gözlərinizi aşağı salın, başınızı aşağı salın ki, Peyğəmbərin qızı Fatimə gəlir. Deyir, nur məhşəri bürüyəcək, Fatimə əzəmətli qədəmləri ilə məhşərə daxil olacaq. Ona deyəcəklər ki, daxil ol cənnətə. Fatimə cənnətə daxil olmamışdan qabaq arxaya baxacaq. Arxaya baxanda Allahdan nida gələcək ki, Fatimə, elə bil nəsə ürəyindən bir istək keçir. Denən ki, istəyi yerinə yetirək. Deyir, ilah, istəyirəm məhşər əhlinə məni tanıtdırasan nəhayət. Fatimə deyər ki, mən tək cənnətə getmək istəmirəm. Bizi sevənlər, bizi sevənləri sevənlər, hamısı mənimlə getməyincə mən addım atmaram. Bütün məhşərin bir arzusu olar, kaş Fatimilərdən olardı. Fatıma sallallahu aleyhi ve sellem.